Yuxulara böyük yer ayıran Freud ilk tədqiqatına öz yaxınlarından başladı. Ona görə də özünü daha yaxşı başa düşə bilirdi. Psixoanalizin inkişafına isə Freudun atasının ölümü çox böyük təsir göstərib. O, analizə böyük yer ayırır və nəticədə atasına qarşı duyduğu qısqançlıq, rəqabət hissi, vicdan əzabı, peşmançılıq və əlacsızlıq hissləri ilə əvəz olunur. Belə ruhi eşələnmələri o insan qəlbində obraz və açar axtarış üçün qazıntılar adlandırırdı. 1900-cü ildə isə o belə nəticəyə gəlir ki, insan qəlbinin bütün problemləri uşaqlıqda keçirdiyi dramlarla əlaqədardır. Etalon. Sigmund Freud 1856-cı ildə Freiburgdə, Yahudi ailəsində doğulub. O dünyaya göz açanda artıq əmi deyə çağırılırdı. Böyük qardaşı Edvardın oğlu əmisi Ziqini qucağına götürüb yeləncəyə mindirir, sonra da dünyada ən böyük ləzzətlərdən birini ona yaşadırdı. Ziqi böyüdükcə, yavaş-yavaş yan yörəsində nə baş verdiyini anladıqca, əlindən tutub gəzdirdiyi qardaşı oğlunun ona əmi deməsinə artıq təəccüb etmirdi. Böyük qardaşlarının anasından yaşlı olması da onu heyrətə gətirmirdi. Burada qeyri-adi nə vardı ki? Sadəcə onun anası Amalia özündən 21 yaş böyük, dəri alveri ilə məşğul olan Yahudi Yakobun 3-cü arvadı idi. Əvvəlki arvadlardan isə Yakobun 4 övladı və nəvələri vardı. Deməli, Yakob Ziqinin hər gün evdə gördüyü böyüklər və kiçiklərin hamısının atası, bəzilərinin isə babası idi. Yəni, Yakob böyük kişi idi. Amma sən demə, böyük kişi də bir gün balacalaşa bilərmiş. Onun ən böyük təəccübü də elə burdan başlayırdı. Belə ki, atası yun satmaqla qazanmağa cəhd etsə də, ancaq ticarətdə əli gətirmirdi. Atasının bu işdə fərsizliyi Freudun xasiyyətində dərin izlər buraxmışdı. Çünki bu balaca uşaq qəti qərara gəlir ki, atasının uğursuzluğunu gələcəkdə öz nailiyyətləri ilə ört-basdır edəcək. Yaşında olanda ailəsi antisemit sıxışdırmaya görə Leipzigə, daha sonra Viyanaya köçməli olur. Onun gələcəyinə hamı və hamıdan daha çox özü inanırdı. Yakob və Amalianın Ziqidən sonra 7 uşağı dünyaya gəldi. Amma sonrakı uşaqlardan heç birini onun qədər sevib bəsləməmişdilər. Valideynləri onun böyük gələcəyinə inandıqlarından bütün çətinliklərə baxmayaraq onun təhsil xərclərini ödəməyə çalışırdılar. 8 uşaqlı ailədə hamı dərslərini şam işığında öyrənməli olduqları vaxt yalnız Freydə neft lampası ayrılır. Başqa uşaqlara musiqi ilə məşğul olmaq qadağan idi. Axı səs onun dərslərinə mane ola bilərdi. Məktəbdə oxuyanda müəllimlərin tərifindən hiddətlənən yaşıdları qara, buruq saç uşağı tez-tez ağlamağa məcbur edərdi. Başqasının gözünə baxa bilməmək kompleksini Sigmund məktəb illərindən ömrü boyu özü ilə daşıyır. Sigmund Shlomo Freud əsl adının dəyişməsinə insanların onu ələ salmaları səbəb olub. Belə ki, həmin illərdə Almanca yahudilər haqqında danışılan lətifələrdə lağa qoyulan qəhrəmanın adı da Sigmund idi. Elə bu səbəbdən də 16 yaşına çatan kimi rəsmən adını dəyişib Sigmund etdi. Uşaqlığında vəkil olmağı arzulayan Freud universitetə qəbul olunanacan Hötenin elmi araşdırmaları və Darwinin əsərlərinin təsir altına düşərək özünü biologiya və fəlsəfəyə həsr etməyə qərar verir. Sigmund Freud ailəsinin çətin vəziyyətinə baxmayaraq, universitetdə bir fakültədən başqa fakültəyə keçir və bu səbəbdən təhsil müddətini uzadırdı. Ona görə ki, onun maraq dairəsi həddindən artıq geniş idi və bütün elmlər ona maraqlı gəlirdi. Amma hansı sahədə dahi olmasını müəyyən edə bilmirdi. Nəhayət, qərar qəbul verdi ki, o özünü tibb elminə həsr etməlidir. Sigmund axıl yaşlarında artıq məşhur psixoloq olduğu vaxtlarda dostlarından birinə yazırdı ki, mikroskop altında heyvanların onurğa beyrini öyrənərkən dünyanın ən xoşbəxt adamı oluram. Lakin o balıqlarla, sürünənlərlə əlləşməkdən bezəndən sonra
İnsan rüşeyimini, pişik, it balalarının beynini öyrənməklə başına qatır. Amma bu pul gətirən sahə olmadığı üçün yazdığı kitabları da alan olmurdu. 9 il ərzində onun yalnız 257 kitabı satılmışdı. O ilk tədqiqatı Triestanın elmi laboratoriyasında soxulcanların cinsini araşdırmağa həsr edir. Görünməz inadkarlıqla yüzlərlə soxulcanın qarnını yırtdıqdan sonra nəhayət ki buna nail ola bilir və deyir, belə çıxır ki, məndən başqa heç kim bu işi görməyib. Bu, Freydin ilk uğuru idi. Sonra o fiziologiya ilə maraqlanaraq Freyd neyronlarını üzə çıxarır, amma tədqiqatını sona çatdırmadığına görə bu tapıntının da müəllifliyi başqalarına qismət olur. Viyana klinikasında işləyən zaman məşhur həkim Meynard Zygmundun qeyri-ənənəvi müalicə metodlarından, məsələn, onun gecə-gündüz ilan balıqlarını, xüsusilə dişi ilan balığını kəsib doğrayıb, hardasa içərilərdə, dərinliklərdə onların cinsi orqanlarını axtarmasından əsəbləşsə də, bu gəncin elmi axtarışlarına belə israrlı olmasına hörmətlə yanaşır və ona mane olmurdu. Elə bu səbəbdən Meynard'ın təqdimatı ilə Freyd 1885-ci ildə Parisə, dünya şöhrətli nevroloq Jean Charcot'un yanında təcrübə keçməyə göndərildi. Charcot o dövr üçün yeni olan metodlarla mühazirələri oxuyur və bununla əlaqədar ətrafına böyük auditoriya toplaya bilirdi. Mühazirə oxuyarkən o səhniyə xəstələrini əsasən isteriyadan əziyyət çəkən qadınları çıxarır. Sonra mühazirəni yarımçıq qoyub dediklərinə əyani sübut olaraq hipnoz vasitəsilə xəstəni düşdüyü ağır isterik vəziyyətdən çıxarırdı. Əvvəllər belə xəstələrin bədəninə şər qüvvələrin daxil olduğu güman edilir və bu gümandan çıxış edərək isterik vəziyyətə düşən qadınları ruhanilər təqib edib odda yandırır. Ən yaxşı halda isə cəmiyyətdən qovub meşələrdə, dağlarda yaşamağa məcbur edirdilər. Daim qara kostyumda, hündür, dolu bədənli, saçlarını həmişə səliqə ilə arxaya verən qalın qaşlı Charcot isə sakitcə, təmkinlə isteriyanın yalnız xəstəlik, əsəb bozuntusu olduğunu bildirirdi. Sonra da bunu sübut kimi səhnədəki xəstəni isterik haldan hipnozla çıxarırdı. Fransadan qayıdandan sonra Freyd dostlarının, ilk növbədə Joseph Breyer'in köməkliyi ilə xəstələr qəbul etməyə başladı. O təkcə qadınların deyil, kişilərin nə səbəbdən isterik hallara düşməsi ilə maraqlanırdı. Əgər hansısa əsəb xəstəliyinin kökünü tapmaq istəyirsənsə, həmin adamın uşaqlıq yaddaşında ilişib qalmış və illər keçdikcə unudulmuş hadisəni tapıb üzə çıxarsan, müalicəni asanlıqla apara biləcəksən. Bununla əlaqədar 1887-ci ildə Viyana Psixoloqlar Konqresində insan psixikasında sıxışdırılıb gizlənmiş seksual meyllərin isterik hallarla özünü biruzə verməsi barədə məruzə ilə çıxış etdi və demək olar ki, özünü bu qədər mütəxəssisin qarşısında biabır etdi. Ona gülür, lağa qoyurdular. Lakin o heç nəyə baxmadan, bir addım belə geriyə çəkilmədən Breyer ilə birgə tapdıqları metodu təkmilləşdirir. Bu yöndə apardığı axtarışlarını dönmədən davam etdirirdi. Metod isə bundan ibarətdir. Xəstəliyin kökünə gedib çıxmaq üçün xəstəyə tam sərbəstlik vermək, ondan gərginliyi almaq, onu susatmaq, istədiyini, o anda yadına düşəni dilinə gətirmək və bununla da kök bildiyi hadisəyə gedib çıxmaq. Psixoanalitik seansda iştirak edən adam yarı yuxulu vəziyyətdə hər şeyi, ən doğma adamına demədiyi, hətta özünə belə bu barədə düşünməyə qadağan etdiyi hadisələri, məqamları, xəyalına nə vaxtsa keçənləri, adi vaxtda unutduqlarını bir-bir açıb danışırdı. Danışıqda məntiqi əlaqənin olmasına qətiyyən ehtiyac yox idi. Əksinə, məntiq istənilən nöqtəyə gedib çatmağa mane olurdu. Freyd qadınları bioloji cəhətdən natamam və keyfiyyətsiz saydığına görə feministlərin qəzəbinə tuş gəldi. Amma Sigmund isteriyanın yalnız qadın xəstəliyi olması barədə fikirləri darmadağın edə bildi. Bu isə kişilərin heç xoşuna gəlmədi.